Hər kəsi salamlayırıq. Deməli, bugünkü dərs izahımız limit dərsinin izahlarıdır. Limitə aid bütün xassələrini, bütün qaydaların izahlarını verəcəm. İnşallah diqqətli olun. Biz törəmə nədir dedik, integral nədir dedik. İndi isə limit nədir baxmam lazımdır. Limit nədir? Limitə ümumi bir tərif də verərik. Əvvəlcə gəlin bu hissədən giriş edək. Tutaq ki, mənim bir A-ım bərabərdir. A-ım bərabərdir. Məsələn, 2n minus 1 bölünsün n bir düsturum var. Bir ardıcıllığım var deyək. Qiymət yazıram. Məsələn, A-ya 1 yazıram. Nə olur? 2 vur 1, 2 çıx 1. 1, 1 bölü 1, 1 əl 1. Başqa. 2 yazıram. 2 yazar. 2 vur 2, 4. Çıx 1. 3 bölü 2, 1 tamamda 5. Görürsünüz. 3 yazıram. 2 vur 3. 6 çıx 1, 5, 3'də 5. Belədir, 3'də 5. O da təqribən 1 tam 5'i 3'ə böləndə 2, 20'də 6 təqribən nəsə? Olmadı. Məsələn, 4 verirəm. 2 dəfə 4, 8, 4'də 7. O da təqribən 1, bu 6'dan böyük bir ədəd olacaq. Məsələn, 7'ni 4'ə bölüb baxmaq olur o hissəyə. 1 dəfə 4, 4, deməli 3, 30'da 7 də 4, 28. Belədir, 1 tam onda 7 nəsə. Belə ardıcıllıqlar, ədədlər verə gedirik. Məsələn, 5, 6, 7. Tutaq ki, burada 100 yazdım. Daha 100 qoyuram yerinə. Alıram 1 tam onda 9 nöqtələr. 1000 yazıram tutaq ki. 1000 yazıram. Bərabərdir, alacam 1, 9, 9, 9, 9 və s. Fikir verirsinizmi? Mən qiymətlər yazdıqca, N'in yerinə qiymətlər yazdıqca, bu düsturum müəyyən bir qiymətləri alır. 1, 1, 10'da 5, 1, 10'da 6, ədədlər böyüyə gedir. Hara yaxınlaşmağa çalışır? Sizcə hansısı natural edir? 2'yə. Amma heç vaxt 2'ni ala bilmir. 2'yə yaxınlaşır, heç vaxt 2'ni ala bilmir. Deməli, onda bu 2'ni ala bilmirsə, deməli, belə çıxır ki, bu 2, bu funksiyanın nə idi? Limitidir, yəni sərhəddidir. Limit nə oldu? Bir yaxınlaşma oldu, bir sərhəd oldu. Limit nə olur? Yaxınlaşma və sərhəd deyirik. Ədədlər verirəm, amma heç vaxt gedib 2'yə çatmıram. Deməli, belə çıxır ki, bunun əgər n yaxınlaşdıqca sonsuzluğa nə deməkdir? Mən 1 verdim, 2 verdim, 3 verdim, 4, 5, 1000, 100, milyon sonsuzluğa doğru yaxınlaşıram. Bunda mənim A-in, bu A-in funksiyanın limiti nəyə bərabər olmuş oldu? 2'yə. Aydın oldu mu? Limitin olan şeydir. Verilmiş funksiyanın ədədlər verildikcə nəyə yığılmağa çalışır? Qiyməti 2'yə. Amma 2'ni heç vaxt ala bilmir. 2 bu funksiyanın sərhəddidir. Yəni hamısı 2'yə yaxınlaşır, amma 2 heç vaxt ola bilmir. Deməli, buna n sonsuzluğa yaxınlaşdıqca A-in funksiyasının 2 nöqtəsindəki limiti deyilir. Limit adının ilk 3 hərfindən işarə olunur. L, değil mi? Lim, n. Bu n'dir. Yaxınlaşır hara? Sonsuzluğa bu nə deməkdir? 1 verdim, 2 verdim, 3 verdim, 5 verdim, baxın, 100 verdim, 1000 verdim, bu deməkdir. Sonsuz ədədlər qoyduqca funksiya hara yaxınlaşır? 2'yə buna limit deyilir. Sonra, yaxşı, bütün funksiyaların limiti təkcə 2'yə, 5'ə müəyyən bir ədədlərə mi yaxınlaşa bilər? Yox. Deyəcəm, yaxınlaşdırırsan da bu hissələri. Lazım olduqca yaxınlaşdır. Bax, elə bir funksiya yazarıq ki, məsələn, mən yazıram, A-in bərabərdir. Tutaq ki, 4'ə üstə gəl 1. İndi bir dənə n'in yerinə 1 yazın. Diqqətli olun. Bəli, elədə isə 5. Dənə 2 yazın. 9. Dənə 3 yazın. 13. Dənə 1000 yazın. Nə qədər? 4001. Görürük ki, ədədlər nə edir? Sürətli şəkildə artır. Yəni, onda bu funksiyanın n sonsuzluğa yaxınlaşdıqca
A'in, yani A'in funksiyası n sonsuzluğa yaxınlaşdıkça nəyə bərabər limiti? Sonsuzluğa bərabər. Çünki mən buradan sonsuz sayda ədədlər qoysam, ədədim arta-arta hara gedir? Sonsuzluğa doğru gedir. Yaxşı, bəs gördük, müəyyən bir ədəd də ola bilər, sonsuzluq da ola bilər. Bəs ardıcıllığın limiti olmaya bilərmi? Bəli. Bilər. Ardıcıllığın limiti necə olmaz? Məsələn, mən yazıram ki, A-in bərabərdir. Məsələn, mənfi 1 üstü n. Bir dənə bura baxın, mənfi 1 üstü n. Baxaq, bunun limiti var mı? Limit nə oldu? Bir yaxınlaşma. Baxaq, bunun limiti var. Bir dənə yerinə 1 yazın. Mənfi 1. Bir dənə 1 yazın. Daha doğrusu 1 deyirəm. 2 yazmalıyım. 1-dən sonra 2. Nə idi? Müsbət 1. Bir dənə 3 yazın. Mənfi 1. Bir dənə 4. 1. Görürsünüz mü? Mənfi 1, 1. Mənfi 1, 1. Yenə mənfi 1, 1. İndi bura baxırsınız. İndi bura baxırsınız. Mən bura yazıram. 0. Düzdür. Bura mənfi 1'dir. Bura nədir? Müsbət 1. 2 yazdım. 1 oldu. 3 yazdım. Mənfi 1 oldu. 4 yazdım. 1 oldu. 5 yazdım. Mənfi 1 oldu. 6 yazdım. 1 oldu. Görürsünüz mü? Bir-birinə yaxınlaşmır. Yəni hər hansı bir ədədə yaxınlaşmır. Ya mənfi 1 olur, ya 1 olur. Ya mənfi 1 olur, ya 1 olur. Yəni belə dəyişə-dəyişə gedir. Yəni heç nəyə nə edəmir? Yaxınlaşmır. Deməli belə çıxır ki, bunun limiti yoxdur. Yəni bu funksiyanın limiti yoxdur. Deməli limitlər necə oldu? Limitlər oldu. Hər hansı bir ədədə bərabər. Məsələn 2-yə 5-ə iynə. Hər hansı bir ədədə bərabər. Sonsuzluğa bərabər. Mənfi sonsuzluğa bərabər ola bilərmi? Bəli, bilər. Mənfi sonsuzluğa da bərabər. Elə bir funksiya yazarıq ki, azala-azala nə edir? Gedər. Mənfi sonsuzluğa yaxınlaşar. Və bir də limit nə eləməz? Olmaz. Limit olmaz. Onda uşaqlar, yaxşı, bəs biz deyək ki, funksiyanın nə zaman limiti var? Qrafikdən göstərəcəm bunu sizə. Funksiyanın nə zaman limiti var? Uşaqlar, yadda saxlayın ki, yaxınlaşma anlayışını bildik biz. Yaxınlaşma odur ki, hər hansı bir ətraf anlayışı var burada. Bax, məsələn, tutaq ki, bu A ədədidir. Ədəd oxu üzərində 5-li, 3-lü hər hansı bir ədəddir. A ədədindən sağda ədədlər var. Məsələn, bu ədəd olsun, tutaq ki, 4 idi. Sağda hansı ədədlər var? 5 var, 6 var, 7. Solda nə var? 3 var, 2 var, 1 var və s. Deməli, A-ya sağdan yaxınlaşa bilərik, bir də A-ya soldan yaxınlaşa bilərik. Şöyle sağdan yaxınlaşırıqsa buna sağ limitlər deyəcəyik. Soldan yaxınlaşırıqsa sol limitlər deyəcəyik. Yəni A'nın ətrafı hansıdır? Sağ tərəflərdir, bir də sol tərəflərdir. Sağdan yaxınlaşıramsa A'ya sağ limitlərdir, soldan yaxınlaşıramsa sol limitlərdir. Bu hissəni başa düşək, indi buranı silirəm. Deməli, baxın, diqqətlə bura baxın. Çox sadədir əslində. Belə qaranlıq görünməyinə baxmayın. Misallar həqiqətən çox sadədir. Sadəcə biraz dərk eləmək lazımdır. Tutaq ki, mən yazıram, belə bir funksiya var. Bu x oxudur, bu da y oxudur. Bir dənə belə bir funksiya var. Hər hansı bir funksiyanı görürsünüz. Bura olsun, məsələn, 4, məsələn. İndi fikir verin, bu 4'ə deməli, baxırıq ki, biz burada sağ limit və sol limit, yəni soldan yaxınlaşma və sağdan yaxınlaşma nədir? 4, 5, məsələn 6 fərq eləmir. İndi diqqətlə bura baxın. Tutaq ki, bura olsun 2. Əgər bu çaşdırırsa, bunu qazaq, bu 4 qalsın. İndi baxın, bu 2'yə soldan yaxınlaşıram. Burada qeyd eləmişdim, soldan yaxınlaşıram. Əgər soldan yaxınlaşanda 2'yə get-gedə yaxınlaşıram. Tutaq ki, bura 1,5'dir, bura 1,6'dır, 1,7'dir, buradakı kimi də.
1,8'dir, 1,9'dur. Gəlib nəhayət nəyə yaxınlaşmaya çalışıram? 2'yə. Amma soldan yaxınlaşıram. Bax, gəldik belə formada. Amma gəlib 2'yə nə eləmək? Çatmırıq. Ona uyğun olaraq da y-ım alır bunu və nəhayət nəyə gəlməyə çalışır? 5'ə. Deməli, limit əgər x yaxınlaşırsa 2'yə soldan yaxınlaşır uşaqlar. Üzərində bir dənə mənfi qoyuruq soldan yaxınlaşdığı üçün. Sağdan yaxınlaşanda müsbət qoyuruq. 2'yə soldan yaxınlaşırsa bu ifadə deyək də, hər hansı bir ifadədir bu. Daha doğrusu bu funksiyadır. Kx plus b'dir. Bunun limiti, yəni bu funksiyanın limiti nəyə bərabərdir? 5'ə bərabərdir. Bu da olsun kx plus b. Hər hansı bir funksiyadır. 2'yə soldan yaxınlaşır, bərabər olur 5'ə. İndi bir dənə də sağdan yaxınlaşmaya fikir verir. Diqqətlə. İndi sağdan gəlirəm. Tutaq ki, 2,7-dən gəlirəm. 2,7, 2,6, 2,5, 10,4. Nəhayət gəlirəm sağdan 2'yə. İstiqamətim 2'yə tərəfi sağdan. Və uyğun olaraq yenə də hara yaxınlaşırıq fikir verin. Yenə də diqqətlə baxın. Bəli, 5'ə yaxınlaşırıq. Belə çıxır ki, limit x yaxınlaşır 2'yə. Bu dəfə hardan? Sağdan. Bu funksiya, tutaq ki, y bərabər kx plus b'dir. Qiymətim yenə nəyə bərabərdir? 5'ə. Şöyle bu sol limiti idi. Ətraf anlayışında göstərdim sizə. Bu da necə limitdir? Sağ limitdir. Şöyle yadımızda saxlayırıq ki, sağ limit sol limitə bərabərdirsə, təkrar edirəm, sol limit sağ limitə bərabərdirsə, bu funksiyanın limiti var deməkdir. Bu funksiyanın limiti nə vaxt var? Sağ limitin sol limitə bərabər olduğu formada. Əgər bərabər deyilsə, onda bu funksiyanın limiti yoxdur. Onlar heç vaxt gəlib ona yaxınlaşmırlar. İndi limitin bir başqa tərifini deyək. Hissəyə baxaq. Deyirəm ki, hər hansı bir A ətrafı vardır. Bayaq çəkib göstərmişdim. O ətrafa yaxınlaşan x1, x2, x3, xn ədədləri varsa, bunlar hara yaxınlaşırlar dedik? Hansı ətrafa? A ətrafına yaxınlaşırlar, sağdan yaxınlaşırlar, soldan yaxınlaşırlar. A ətrafına yaxınlaşırlarsa, ona uyğun olaraq da funksiyanın fx1'i, fx2'si, fx3'ü, fxn'i əgər böyük bir A ədədinə yığılırsa, bura fikir verin. Mən x1'im, baxın, 1/3, x2'm 1/4, x3'üm 1/5, nəhayət hara yığılır? A-ya. A bizdə neçədir? 2'dir. Ona uyğun olaraq funksiyam da, baxın, y oxunda. Yığıla gedir hara? 5'ə. Yəni, hər hansı bir A ədədinə yığılırsa, baxın, bu yaxınlaşmaya limit x yaxınlaşır sonsuzluğa və yaxud A-ya yaxınlaşmışdır da. X yaxınlaşır A-ya. Bu fx funksiyasına, bax bu A nöqtəsində fx funksiyasının nəyə deyilir? Limiti deyilir. Başa düşürük ki bu hissə? Dedik ki, bu 2'yə hər hansı bir x1, x2, x3, xn ədədləri A ətrafına yığılırsa, ona uyğun olaraq da funksiya fx1, fx2, x3, xn bir A ədədinə yığılırsa, soldan yaxınlaşmışdı bu və ya sağdan yaxınlaşır, fərq eləməz. Onda buna fx funksiyasının A nöqtəsindəki nəyə deyilir? Limiti deyilir. Yəni orada cavabım neçə idi limitin? 5 idi. Yəni cavabım neçə oldu burada? A 5. Baxın, o soldan yaxınlaşan, sağdan yaxınlaşan qrafikin elə bu deməkdir. Yəni biz belə bir tərif verdik limitə, bir də ənənəvi olaraq belə bir kitabdakı tərifi verə bilərik. Aydın olur mu? İndi baxaq, nə zaman yaxınlaşan, buradan
göstermək olar. Düzbucaqlı koordinat sistemidir. O x, o y oxu. Deyirəm ki, tutaq ki, belə bir funksiyam var. Məsələn, tutaq ki, belə bir funksiyadır. Yaxşı, belə çəkək. Belə bir funksiyadır. Buranı verib 2. Buranı verib, məsələn, 3. Belə bir funksiyam var. Məsələn, belə. Oldu. Böyüdük. Burada olsun 5. Şuralar, indi bura baxın. 2'ye soldan yaxınlaşıram. Diqqətlə baxın, soldan yaxınlaşıram. 1,3, 1,4, 1,5. Nəhayət gəlirəm, 2'ye yaxınlaşıram. Uyğun x1, x2, x3, xn o hissəni çək. Oranı görürük mü? Budur da olar. x1, x2, x3, x4 yaxınlaşıram, gəlib hara? 2'ye. 2'ye yaxınlaşdıqca mənim funksiyam da alır, bax. Belə deyək də 3'e get-gedə nə edir? Yaxınlaşır. Bunda belə çıxır ki, limit x yaxınlaşır 2'ye hardan? Soldan. Sol tərəfdən yaxınlaşırıq. Hər hansı bir fx funksiyasıdır bu. Tutaq ki, bunun limiti nəyə bərabərdir? 3'e. Soldan yaxınlaşdıq, limit oldu 3'e bərabər. İndi gəl 5'e sağdan yaxınlaşaq. Diqqətlə baxın. Tutaq ki, belə, belə. Yenə də 2'ye doğru gəlirəm. Bax, fikir verin. Yenə də 2'ye doğru gəlirəm. Diqqətlə baxın. Ona uyğun olaraq da funksiyan 5'e doğru gəlir mi? Baxın. Gəlir. Qiymətlər ala-ala gəlir. Bu dəfə 2'ye sağdan yaxınlaşanda x yaxınlaşır 2'ye sağdan fx funksiyası deyək və jx funksiyası. Nəyə bərabərdir? 5'e. Uşaqlar, sağ limit, bu oldu sol limit. Bu da oldu sağ limit. Sol limit sağ limitə bərabər deyil. Onda bu funksiyanın limiti yoxdur. Başa düşdük? Limit qrafiklə harda var, harda yoxdur. Bu oldu bu formada. Bunlar aydındırsa, gəl limitin xassələrinə baxaq və test nümunələrinə baxaq. Bunları silirəm. Baxırsınız, limitin xassələri. Deyək ki, limit x yaxınlaşır hər hansı bir ədədə, x0 ədədinə. x0 hər hansı bir ədəd, 2, 5, 7, 10. Əgər yaxınlaşırsa, bu sinəli sabit. Sonra sabitin limiti ilə sabitə bərabər. Nə oldu? Sabitin limiti nəyə bərabərdir? Sabitə bərabərdir. X sonsuzluğa yaxınlaşır. Sabitin limiti nəyə bərabərdir? Elə sabitin özünə bərabərdir. Tutaq ki, x yaxınlaşır x0-a, mənə belə bir funksiya verildi. Fx üstə gəl jx. Deyil, bunun limitini tapın. Uşaqlar, limitlər cəmi ayrı-ayrılıqda, yəni iki funksiyanın cəm limiti ayrı-ayrılıqda limitlər cəminə bərabər. Yəni belə, limit x yaxınlaşır x0-a, fx üstə gəl, limit necə? X yaxınlaşır x0-a, nə? Jx. Yəni limitləri ayıra bilərik. Bu fərqi də belədir. Fərqi də belədir. Limit x yaxınlaşır x0-a verdik nə? Fx çıxılsın jx bərabərdir. Limit x yaxınlaşır x0-a nə yazacaq? Fx çıxılsın limit x yaxınlaşır x0-a nə? Jx. Asili də belədir, nisbət də belədir. Baxırıq, limit x yaxınlaşır x0-a. Tutaq ki, fx vurulsun jx. Bu limitini tapın. Limitlər hasilində bərabərdir. Limit
X yaxınlaşır x sıfıra. Nə? F(x) vurulsun limit x yaxınlaşır x sıfıra. Gx. Yəni qaldı nisbətdə yazaq. Limit x yaxınlaşır x sıfıra. Nə yazacağım? Fx bölünsün Gx. Nəyə bərabərdir? Limit x yaxınlaşır x sıfıra. Fx bölünsün. Deməli, limit belə yazaq da, kəsin də yazaq. Limit, bura qoyaq. Limit x yaxınlaşır x sıfıra, nə? Gx. Amma burada deyilən şeyə diqqətli oluruq. Bu Gx fərqli olmalıdır nədən? Sıfırdan. Niyə? Çünki məxrəc sıfır ola bilməz. Bu limitin xassələridir uşaqlar. Limitin xassələridir. Davam edirəm. Yadımızda saxlayırıq ki, verilmiş hər hansı bir funksiya. Məsələn, diqqətlə baxın. A-n bərabərdir 1 bölünsün n. Bu hər hansı bir funksiyadır. Deyəcəyik ki, əgər limit n yaxınlaşırsa sonsuzluğa, 1 böl n'in limiti həmişə nədir? Sıfırdır. Niyə? Baxın. Bura sıfır uşaqlar. Limit nə oldu? Yaxınlaşma. Bax, indi gəlirik əsas hissələrə. Əsas hissələr necə? Yəni, test hissələrinə deyək də. Nümunələr yazdıqca görərsiniz ki, elə də çətin deyil. Əslində, çox asan dərsi. N'in yerinə 1 yazın. Nə olur? 1 olur, düzdür? Gəl, 1'i biraz sağdan yazın. Burada olsun 1. Bir dənə n'in yerinə 2 yazın. Hara? 2 də 1. Bir dənə 3 yazın. 3 də 1. Gəldi, düşdü bura. 4 yazın. 4 də 1. 5 yazın. 1000 yazın. Milyon yazın. Gəlir hara? Hara yaxınlaşır? Sıfıra. Mənfi 1 yazın. Mənfi 1. Mənfi 2 yazın. Mənfi 2 də 1. Mənfi 3. Mənfi 3 də 1. Gedir. Soldan yaxınlaşır. Hara? Sağdan da yaxınlaşır sıfıra. Soldan da yaxınlaşır sıfıra. Yəni ona görə bunun limiti nə demişəm? Sıfırdır və salam. Sıfır. Bitti. Bilməliyik ki, limit n yaxınlaşır sonsuzluğa. Mənfi 1 üstü n'in bayaq dedik ki, limiti yoxdur. Amma mənfi 1 üstü n bölünsün n'in limiti yenə sıfırdır. Çünki get-gedə yenə hara yaxınlaşarsa sıfıra yaxınlaşarsa yenə də eyni şeydir. Bir də onu çəkib göstərir. Yəni mənası budur bax limitin. Get-gedə hara yaxınlaşdı sıfıra. Bu bunun xassələridir. Biz yadda saxlayasıyıq ki, 1 bölünsün n'in hər zaman limiti nədir? Sıfırdır. Sabitin limiti elə sabitin özüdür. İndi uşaqlar, tutaq ki, biz görürük testdə belə bir sual var. Məsələn, 1 bölü n üstü 7. Bunun limitini tak. Bunun limiti yenə sıfırdır və salam. Yəni, məxrəc böyüdükcə nə olur? Hara gedib yaxınlaşır? Sıfıra yaxınlaşır. Deməli, onun limiti sıfırdır. Uşaqlar, bəs limitlərin özlərinin də xassələri var. Bax, məsələn, biz indi baxırıq belə limitlərə. Nə yazdım sizcə? Bu nədir? Sonsuzluq bölünsün sonsuzluq limitləri. Sonsuzluq bölünsün sonsuzluq limitlərini tapmaq üçün hər zaman verilən funksiyanı, əgər k sıfırdan böyükdür, şərtini nəzərə alırıq, x üstü k-nın ən böyüyünə bölürük. Ən böyüyə böl. Bu nə deməkdir? Nümunə. Limit x yaxınlaşır sonsuzluğa. Artıq bayaqdan müəllim bu nə suallar, bu nə testlər dediyiniz hissəyə gəlmişəm. Bax, baxıram. Məsələn, baxıram. 18-ci suallar. Test 9-nun 18-ci sualıdır. Nə yazıbdır? Limit, kəsir xətti. Nə yazıb? 4 üstə gəl, 6n. Sonra çıx 7n kvadratı bölünsün n kvadratı plus 3n plus 4. Düz. Nə yazmışam? Sonsuzluq və sonsuzluq. Elə. İndi baxın. X-in yerinə sonsuzluq qoymalıyam. İndi
Bir dənə bura baxın, bir dənə bunu bilmək üçün bir dənə bu hissəyə baxaq. Limitin verilmiş nöqtədə qiyməti necə tapılır? Tutaq ki, veribdir x yaxınlaşır 2-yə. Tutaq ki, belə bir sualdır. X kvadratı plus 4. Bunu necə həll edəcəyik? Bəli, x yerinə 2. Bunun 2 nöqtəsindəki limiti axtarılır bizə. Görək, hara yaxınlaşır? Neçə elədir? 8. Aparıb yerinə nə qoymaq lazımdır? 2 qoymaq lazımdır. Oldu. Tutaq ki, belə bir sual. Limit x yaxınlaşır sonsuzluğa. AN-dir. Bir bərabərdir. 5. Bizə verir limit x yaxınlaşır sonsuzluğa. Bir bn funksiyasıdır. Bunun qiyməti 6-dır. Məndən sual olunur ki, limit x yaxınlaşır sonsuzluğa. Deyir, AN üstəgəl b'ni tap. Cavabım? 11. Çünki ikisinin də qiyməti neyini? Verilibdir artıq. Yəni, yerinə qoymağa, gətirib yerinə qoyuruq və salam. İndi bura baxırıq. X'in yerinə nə qoymaq lazımdır? Sonsuzluq. 4 üstəgəl 6 vur sonsuzluq. 7 vur sonsuzluğun kvadratı. Alındı mı yuxarıda sonsuzluq? Aşağıda da sonsuzluq qoysam, yenə də aşağıda sonsuzluq alındı mı? Yəni alındı mı sonsuzluq böl sonsuzluq limiti? Bu limitləri tapmaq üçün nə dedim? K sıfırdan böyükdürsə, x'in ən böyüyünə neyə? Böl. İndi bölək. Baxın, diqqətlə. Bir dənə bunu bilsəz, hamısını bildiniz demək. Neyə deyəcəm? 4'ü böləcəm. Ən böyük burada x hansıdır? İndi burada x yoxdur. Mən bura n yazmalıyım, çünki n-ə yaxınlaşır. Bəli, n kvadratı ən böyük. N kvadratına böləcəm. Üstə gəl. 6n-i nəyə böləcəm? N kvadratına. Çıx. 7n kvadratını nəyə böləcəm? N kvadratına. Doğru. Sonra n kvadratını böləcəm. N kvadratına. Üstə gəl. 3n'i böləcəm. N kvadratına. Bir də 4'ü böləcəm nəyə? N kvadratına. Bura qədər aydındır hər şey. Sadəcə n kvadratlarına bölürəm. Çünki ən böyüyünə böl dedim. Baxırıq bura. 4 bölü n kvadratı. Sonra 1 bölü n nəyə bərabər idi? 4 bölü n kvadratı da nəyə bərabərdir? 0'a bərabər. Deməli, bu getdi. Sonra 6n bölü n kvadrat. Burada 6 bölü n qaldı. Yenə 0'dır, bu da getdi. Bunu buna böləndə? Ya, tamamilə doğru. Amma necə yetdi? Mənfi yetdi. N kvadratına böləndə? 1. Bunu buna böləndə? 0. Bunu buna böləndə? Cavabı? Tabi. Bəs. Məsələn. 19'a da baxaq. 19. Yəni bundan çoxdur. İşləmək lazımdır. N yaxınlaşırsa sonsuzluğa. Sualımız 7n kubu. Üstəgəl n kvadratı. Üstəgəl 1. N kubu. 3n. 8. Burada ən böyük dərəcə hansıdır? N kubudur, düzdür? Ən böyük dərəcə n kubudur. Deməli, mən hər tərəfin, hər birini ayrı-ayrılıqda nəyə bölməliyəm? N kubuna bölməliyəm. İstəyirsiniz, nisbətləri yazmayaq. Vaxt içkimiz olmasın. 7n kubunu n kubuna böləndə nə alınır? 7 alınır. Bu 7. N kvadratını, bax, n kvadratını n kubuna böləndə nə alınır? 1 bölən. 1 bölən nədir? 0'dır, bu 7. 1'i n kubuna böləndə nə alınır? Dünəndən 0 alınır. Çünki bu nə edir? Gitgədə böyüyür, 0'a yaxınlaşır. Deməli, bu da 0. 7 üstə gəl 0, üstə gəl 0. Şuram aşağı. N kubuna böləndə 1. 3n'i n kubuna böləndə 3 bölü n kvadratı. Bu da nədir? 0. 8'ini bölə 0. 0. Cavab elədir? Bitti. 7. Bir sual var. Tutaq ki, belə bir sual var. Limit 25-ci sualdır. N yaxınlaşır sonsuzluğa. Diqqət burada olsun. Kök altında verilibdir 4n kvadratı. Minus 3n. Şurada plus 1. Aşağıda 5n minus 2. İndi mən biraz da misal çətinləşdirirəm. 25-ci sual idi. Bura bir özümdən 3n də əlavə edirəm. Oldu. 25-ci sualda bir 3n özümüzdən əlavə edirəm. Problem yoxdur. İndi baxırıq biz bura. İndi diqqət edəsin məqam burada nədən ibarətdir? Ondan ibarətdir ki, burada
en büyük derece n'dir. Niye n'dir? Ona göre ki n kökün altına girəndə necə daxil olur? Kvadratı kimi. Deməli, əgər mən en büyük derece kvadratdır desəydim, kökün altına girəndə necə girəcəkdi? Üstü 4 kimi. Çünkü burada neçə var? 2 var da. Ona göre de en büyük derece neçədir? N'dir. İndi hər tərəfini n'ə bölürəm. 5 n'yi n'ə bölürəm. 5. 2'ni n'ə bölürəm. Qaydaya göre. 0. 5 çıx 0. 5. Qalxdım yuxarı. Bu n. Bir dənə bu hissəyə baxın. Siz göstərin ona. Deyirəm ki 4n kvadratı çıx 3n plus 1 bölürəm nəyə? N'ə. İndi bura baxın. Bir kökün altına salanda uşaqlar, bir kökün altına salanda bu belə daxil olmur mu? Daxil olur axı. İndi kəsri ayırın. 4n kvadratını n kvadratına böləndə. 4 kökün altında nə? 4. Bunu buna böləndə 0. Bunu buna böləndə 0. Burada da qaldı 4 çıx 0. Əslində cavabım 5'də 2'dir. 4'dən 2 çıxır 5'də 2'dir. Mən özümdən bir dənə 3 ala biləmişəm. 3 yeni deyinə böləndə 3. 2 üstə gəl 3. 5, 5 bölür. Cavabım 1. Vəssalam. Çətindir mi? Baxın, 23-cü suala. Bir limit n yaxınlaşır sonsuzluğa. Mənfi 1 üstü n bölü 2. Üstə gəl 5. Biz bayağı öyrəndik ki, limitlər cəmi, daha doğrusu cəmi limit n yaxınlaşır sonsuzluğa ayırıram. Necə ayırıram? Mənfi 1 üstü n böl 3n üstə gəl limit n yaxınlaşır hara? Sonsuzluğa 5. Sabitin limiti sabitə bərabər. Bunun cavabı 5'dir. İndi bunun cavabına baxaq. Bunun cavabı nədir? 0. Bayaq göstərdim burada, baxın. Bunun cavabı nədir? 0'dır. Niye 0'dır ayaq? Başa düşürük bu hissələri? Niye? Çünkü get-gedə hara yaxınlaşır? 0'a yaxınlaşır. 0'a yaxınlaşır. Yoxlaya bilərik, yoxlayaq. Yoxlayaq. Bu 0'dır. 1 yazın. Mənfi 3'də 1, düzdür? Mənfi 3'də 1. Burada mənfi 3'də 1. 2 yazın. 6'da 1. 3 2 alırdım 6'da 1. Burada da 6'da 1. 3 yazdım. Mənfi 9'da 1. Kiçildi, geldi bura. 4 yaz. 12'de 1. Geldi bura. Sonra bura. Sonra bura. Bura. Nihayet hara yığılırlar? Görsünüz. Bunun limiti oldu 0 olmalı. 0 üstə gəl. Sabitin limiti də belə sabitdir 5'dir. Cavab verədi burada. 5. Bula görə. Bax ki, indi bizə elə bir limit verir. Elə limitlər var ki, məsələn sual 7. Limitlər var ki, bir limit n yaxınlaşır sonsuzluğa. Deyir ki, kök altında 4n kvadratı üstə gəl n çıx 2. Tamam, bu necə limitdir? Sonsuzluq çıxılsın, sonsuzluq limiti deyilmi? Mən elə bir şey izah eləmişəm sizə. Yox. Biz dedik ki, nə olmalıdır? Sonsuzluq bölünsün, sonsuzluq olmalıdır, değil mi? Onda bunun məxrəci yoxdur. Bir ifadənin məxrəci yoxsa onu nə edirik? Qoşmasına vurmaq olar. Qoşmasına vururam. Bunun məxrəcində nə var? 1 var. Bunun qoşması nədir? Bunun plusudur təbii ki. Necə yazıram? Kök altında 4n kvadratı plus n plus 2n'ə həm orada vururam, həm də məxrəcdə vururam. 4n kvadratı plus n plus 2n. Alam yuxarı müxtəsər vurma düsturu da açıq B vurulsun nədir? A plus B-ni almalıyam. B kvadrat çıx B kvadratı. İndi onu yazaq. Köklər azad oldu. 4n kvadratı plus n. Bir də çıxılsın. Tamamilə doğru. 4n kvadratı. Məxrəcində nə qaldı? 4n kvadratı plus n. Bir də plus nə? 2n. İxtisar getdi. Qaldı nə? N bölünsün bu. Aldıq mı sonsuzluq böl sonsuzluq limitini? Almışıq. İndi nəyə bölürük? N'ə bölürük. Yəni böyük dərəcəyə. N'ə böləndə yuxarıda 1. Bu n içəri n kvadratı kimi daxil olur. 4n kvadratını n kvadratına böləndə 4. N'i n kvadratına böləndə 0. Buradan 4. Kökdə 4'dən nə çıxır?
2. Bu neyinə böləndə? Bəli 2. Cavab elədi. 4-də 1 uşaqlar. Dərsimiz aydındır.